Dövlət Sərhəd Xidməti tərəfindən sərhəd təhlükəsizliyinin təmin edilməsi sahəsində əməliyyat axtarış və sərhəd mühafizə tədbirləri uğurla davam etdirilir. Dövlət Sərhəd Xidmətindən verilən məlumata görə, hərbi qulluqçuların Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşları ilə birgə keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində 4 nəfər əcnəbi vətəndaş tərəfindən dövlət sərhədinin pozulmasının qarşısı alınıb. Hadisə Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Göytəpə sərhəd dəstəsinin xidməti ərazisində baş verib. Həmin tarixdə Biləsuvar rayonunun Biləsuvar kəndi yaxınlığındakı sərhəd zastavasında xidməti sahəsində qabaqlayıcı əməliyyat məlumatı əsasında Pusku sərhəd naryadında olan sərhədçilər tərəfindən 4 nəfər şəxsin Azərbaycan Respublikası ərazisindən İran İslam Respublikası istiqamətində hərəkət etmələri aşkar olunub. Sərhəd naryadı sərhəd pozucularının dövlət sərhədini pozmaq cəhdinin qarşısını alıb və həmin şəxsləri saxlayaraq sərhəd zastavasına gətirib. Sərhəd pozucularının üzərindən 3610 ABŞ dolları, 250 Bangladeş takası, 1 ədəd Samsung markalı, 3 ədəd Huawei markalı mobil telefonlar və şəxsi əşyalar olan çantalar aşkar olunub. Araşdırma zamanı həmin şəxslərin Bangladeş vətəndaşları 1997-ci il təvəllüdlü Hossein MD Lokman, 1998-ci il təvəllüdlü Hossein MD Runtu, 1998-ci il təvəllüdlü İslam Sayful, 1987-ci il təvəllüdlü Talıqdar MD Aminul İslam olmaları dəqiqləşdirilib. Birinci ikisinin Avrasiya Universitetinin, digər ikisinin isə Azərbaycan Texniki Universitetinin tələbələri olmaları müəyyən edilib.